Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Soyuş proqramının növbəti buraxılışında yenə də sizindik. Bugün ənənəmizə uyğun olaraq başqa bir soyuşumuzu sizə təqdim edəcəyik. Avropanın şimalında, yəni soyuq Avropada həm Azərbaycan dəyərlərini, həm də Azərbaycanın ruhunu yaşadan çox dəyərli alimimiz Umeya Universitetinin dosenti, fizika riyaziyyat elmləri doktoru Səadət xanım Kərimi bizim verilişimizin qonağıdır. Səadət xanım, vətəndə sizi xoş gördük, xoş gəlmişsiniz. Yəni, çox qısa müddətə gəlirsiniz hər dəfə. Ötən, səhv etmirəmsə, ildə sizlə görüşdük, Firudin İbrahiminin 100 illiyində. Onda da dediniz bir neçə günlüyə və görüşmə imkanımız olmadı. Siz, soydaş proqramı əslində sizin kimi soydaşlarımızın təqdimatına həsr olunur. Milli dəyərlərimizə hər zaman sadiqlik nümayiş etdirərək və vətənin hüdudlarından kənarda da olsa belə vətən dəyərlərini, vətən sevgisini yaşadan insanların proqramıdır və sizlər də onların başındasınız. Biz də xoş gördük sizi. Sağ olun. Özünüz haqqında məlumat verin. Yəqin ki, soydaş izləyiciləri, bizim çox böyük auditoriyamız var internet məkanında. Sizi daha yaxından tanımaq istəyərlər. Necə oldu Səadət xanım İsveçə getdi və İsveçin ən şimal nöqtələrindən birində Umeya gedib çıxdı. Bu barədə istəyərdik ki, bir neçə kəlmə ilə məlumat verəsiniz. Təşəkkür edirəm, Rüfət bəy. Sağ olun. Sizi və sizin kanalın çalışanlarını təşəkkür edirəm mən dəvətiniz üçün. Bəli, bir neçə günlüyə gəlmişəm və inanın ki, heç zamanımın olmadığı bir durumda mənə müraciət etdiniz. Amma soydaş proqramına mənim də rəğbətim var. Təşəkkür edirəm. Mən də izləyicilərindən birisiyəm. O yüzden qəbul etdim. Necə oldu, mən İsveçə getdim. Mən elm adamıyam. Amma evliliklə bağlı getdim. Mən o zaman tələbəli illərim Sankt-Peterburq şəhərində keçib. Sonra Azərbaycana dönmüşdüm. Burada o zamanlar yeni müstəqil ölkədə çalışırdım. Burada Azərbaycan Milli Elmlər Akademiyasında, Riyaziyyat və Mexanika İnstitutunda böyük elmi işçiydim, müdafiə etmişdim və həmin zamanda soydaşımızla tanış oldum. Deməli, o da milli fəaldır və sən demə, İsveç vətəndaşıymış və onun istəyi ilə biz İsveçə daşındıq, orada yaşadıq. Yəni, evet, bəli, ora qurbətdir, amma mənim başım o qədər elmə, təhsilə qarşıdır ki, və bizim çevrəmiz dolu Azərbaycan, Azərbaycan, yəni 24 saat, həftənin 7-si. Mən o qədər də qurbət hiss etmirəm, hər zaman aqlım, ruhum burada və bu ruhu ora daşımışam. Yəni, eyni ixtisasa davam edirəm. Sizin sualınız necə oldu ki, İsveçin paytaxtı deyil? İsveçin harasına geçsək, hər biri bir paytaxtdır və mənim üçün ən önəmlisi, hərənin bir ruhu var, hərənin bir marağı var. Mənim marağım elmdir, mənim yoldaşım da riyaziyyatçıdır və riyaziyyatın mərkəzi Ümiyodur və Ümiyo Universiteti nəinki İsveçin məşhur universitetidir, Avropanın deməli, riyaziyyatı üzrə birincisidir. Yəqin tədqiqat mərkəzləri də var. Bəli, tədqiqat mərkəzi orada deməli, səfərbər olmuşdur. İsveçin ümumiyyətlə elm təhsil sistemində ayrıca akademiya yoxdur, belə mövcud deyil. Bütün resurslar bir universitetdə yerləşir. Və məsələn, mühəndisliklə bağlı riyaziyyat Göteborg şəhərində, Chalmers Universitetindədir. Sıf nəzəriyyə baxımından Stockholm Universitetində vardır. Onun ən qədim universitetlərindən Lund Uppsala'dır ki, tam humanist elmlərə daha cəlb resurslar orada səfərbər olunmuşdur. Amma təbiət elmləri və riyaziyyat, ki bununla Ümumiyyə Universiteti çox məşhurdur, o oradadır. Dünyanın hər bir yerindən o universitetə başvururlar, öğrencilər, doktorantlar gəlib. Yəni, bizim öğrencilərimiz dünyanın hər bir yerindəndir. Biz də buna hazır olmalıyıq. İstəyir Çindən, istəyir Yaponiyadan, istəyir dünyanın hər bir yerindən. Deməli, çalışanlar da var, tədqiqatlar aparanlar da var və tələbələr var. Çox gözəl. Yəqin ki, bizim soydaşlarımız da mənim fikrimə qatılarlar ki, bizim üçün də, bir Azərbaycan türkləri üçün də qürur yeridir ki,
bizim soydaşımız Umeya kimi çox nüfuzlu bir Avropanın universitetində çalışır. Sadəcə tam sizin əsas fəaliyyət sahəniz belə başa düşdüm ki, fizika riyaziyyatdır. Onun hansı konkret olaraq detalları, hansı sahə üzrə tədqiqat aparmışsınız, müdafiəniz nə olub? Bəli, mən ilkin bizdə burada elmlər namizədi, sonra doktor sistemi ki, deməli Sovetlər zamanından davam etmişdir. O orada elə deyildir. Orada bir böyük iş görürsən, yəni doktora işi görürsən. O yüzden mən burada riyaziyyat mexanika ilə bağlı o tip deməli tənliklər, o tip nəzəriyyə ilə bağlı işlər görmüşdüm. Onu müdafiə etmişdim, amma orada getdim, gördüm bu bazara açıq, praktika, real həyata açıq bir sistemdir və o şəraitdə uyğunlaşdım. Profilimi dəyişdim, yəni. Daha çox tətbiq riyaziyyat, daha çox zamanın tələbinə, sifarişlərlə, məsələn, ola bilər ki, biz elə biolojini qan hesablayırıq, hər bir şey, yəni bu elmin tələbatının, həyatın tələbatı ilə bağlı. Biz hər kəslə, yəni əməkdaşlıq var. Bu əsl tətbiqin nə olduğunu mən orada başa düşdüm. Bizdə çoxu kağız üzərində qaldırdı bu hələ də postsovet, yəni o məkanda. Hər gələndə mən yenə də baş vururam bizim Elmlər Akademiyasına. Heç bir zaman qırmadım əlaqəmi. Hər zaman sıx əlaqada oldum və o fikirləri bura gətirməyə çalışdım. Amma düşündüyüm qədər də asan deyil. Yəni, bu hələ də düşünürəm zaman alacaqdır. Sadəcə, bir mənim fikrimdə sual canlandı. Ümumiyyətlə, akademiya sistemi İsveçdə yoxdur. Biz Türkiyədə də yoxdur, akademiya sistemi. Amma İsveçin elmdəki uğurları, Türkiyənin də eyni zamanda, Türkiyə son 10 ildə, 15 ildə bir iki Nobel alıb. İndi hər halda biri ədəbiyyatda özünə görə bir sahədir. Amma sizcə, akademiya sistemli Azərbaycan davam etsə uğurluq qazana bilər. Ya ümumiyyətlə, akademiya sistemi bizim elmi bir növ buxovlamaqdır sizcə. Necə düşünürsünüz? Mən düşünürəm ki, ayrıca bir akademiya bir lüksdür. Təhsil, yəni dərs vermək adamın canını alır. O enerji mənim özümdə qalsa, mən daha çox araşdırma apararam. Sadəcə araşdırma və bunun da dövlət ödəsin, bu bir lüksdür. Oradakı alimlər hər şəraitdə hazır, sistemi yetişdirir, maliyyəsini də özünə almalısan, elə bir projeyi ortaya qoymalısan, kimsə sənə o maliyyəşdirmək istəsin. Yəni, bunlar hər tərəfli yetişmiş insanlar olurlar, akademisyanlar olurlar. Və bunun dəyərini bilməyib, onu yıxma, qalxmaq, bu dünya üzrə bir fenomendir. Bu çox, yəni, üzücü bir hal olardı. Amma bir şartla ki, o özünü doğrultsun. Tamam. Yəni, hələ söz, o Anadolu Türklərdə bir şey konusu, yəni mövzu budur ki, əsas qayəmiz də budur ki, bizim Elmlər Akademiyası son illərdə özəlliklə hansı yeniliklə ortaya çıxır, mən xatırlamıram. Siz elm adamısınız. Biz də bunu Azərbaycan elminə olan təəssübümüzdən deyirik. Siz alimsiniz və qürurla fəxrlə təmsil edirsiniz bizi orada. Və burada da mən çox istəyərdim ki, bax, oradakı şərait, elmə olan şərait, elmi siyasətin buxovuna çevirmək olmaz. Bu mənim şəxsi düşüncəmdir. Bir də Sadət xanım çox maraqlı haldır ki, siz yəni o kitabdan mənə də verdiniz keçən gələndə Azərbaycanın milli və siyasi ideologiyası haqqında kitab. Fizika riyaziyyat elmləri doktoru, konkret dəqiq elmlər sahəsi, bir də ideoloji məsələlər, milli və siyasi məsələlər haqqında yazırsınız. Bunları bir necə deyirlər, düşüncəyə, bir ömrə, bir zamana necə sığışdırırsınız? Vallahi bu sualı mən özümə də verirəm. Bütün ailə, tanışlar hamı bilir ki, mən uşaqlıqdan, yəni ortaokuldan bütün elmlərin hamısını oxumuşdum. Fərq qoymadan hamısında əlaçı idim. Bunu müəllimlərim də bilir, bugün də xatırladılar. Tarix, humanist elmləri çox sevmişəm. Riyaziyyatı başarmışam, sevmişəm, amma bunlara bir aşiq olmuşam, bu ayrı mənada.
Rəzət müəllimimə həmişə rəhmət oxuyuram. Onun mənə verdiyi idi ki, mən bu gün də əlimi atıb yazanda orada İsveçdə onun əlinin hərəkətləri yadıma düşür, onun sözləri yadıma düşür. Siz orta məktəbi Göyçayda oxumuş. Bəli, bəli, orada 3 nömrəli beynəlmiləl məktəbi idi. O da Qori seminariyasını qurtarmış, o əski, deməli... O ənənə. Bəli, elə bir möhkəm bir müəllim idi, Ağa Rəhim Rəhimov, çox güclü müəllim idi və onun o pedagogikası, onun o didaktikası bir elm idi, amma o elmlər yazılmırdı, deyilmirdi, sadəcə özü bir akademiyyədə tək başına. Bununla mən getdim Sankt Peterburqa. Burada mən ilk dəfə açığı deyəcəm, bunu bir gizli bastı yox. Mən ilk dəfə o zaman 10-cu sinifi bitirib imtahan verəndə mən tarixi seçmişdim, çox aşiq idim. Amma imtahan verəndə o zaman hələ ayrı-ayrı 3 imtahan verirdilər, bu insan mənə heç dinləmədi, lağlağa qoydu o zaman bir... O yaşda bir kişi. İndi də yadıma düşəndə fikirləşirəm ki, ilahi, bu nə cür bir akademisyandı ki, 16 yaşında özdə ərkən getmişdim, mən 5 yaşından başlamışdım, sinif atlamışdım, yəni 16 yaşında mən bitirmişdim. 16 yaşında bir çocuqla o yaşda bir insanın davranması bir pedagoji heç deyildi. Göz yaşları ilə çıxdım, atam da deyirdi, elə bilirdim. Belə bir sistemimiz vardı, bunun gizləməsi yox idi, Azərbaycan rüşvət içində boğulurdu, 80-lərin sonundan danışıram mən, 90-ların. Dərhal həmin yay atam, məndən böyük bacı qardaşlarım Sankt Peterburq, o zaman Leningradda artıq tələbə edilər. Atam dedi ki, bunu da dərhal aparmasınız, bu uşağın ürəyi partiyi böləcək, çatdırın. Həmin ili onlar bizdən bir neçə həftə sonra başlayırdılar. Getdim orada tələbə mühitinə düşdüm və mənə dedilər ki, tədbiqi riyaziyyat zamanıdır və yəni mən riyaziyyatdə başladım, orada başladım və heç peşman olmadım, sevdim, davam etdim. Yəni diplom işinə başlayanda bir şeylər yəqin ki duydu, elmi rəhbərim dedi ki, bunu böyük doktora yapa bilər. Yəni aspirantura deyirlər o zaman, bunu yəni davam etdirə bilərsən, səndə o kapasitəni mən görürəm, yəni bu kompetensi. Elə də oldu, dinlədim və sevindim, burada gəldim, yenə də sovet sistemi dağılırdı, bizim gənclik dövrümüz o zamana düşmüşdü, yəni orada artıq qala bilməzdik, Ali Atistasiya Komissiyası, hər şey strukturlar dəyişirdi. Burada gəldim, Elmir Əhmərim Surxa Əkbərov oldu, çox işləyən biri, amma mənim götürəcəyim Türkiyəyə daşındı, elə bir zaman idi, alimlər buradan daşınırdı. Bəli, və demək olar ki, tək başına çalışdım, bunu yoldaşlar da bilirlər, riyaziyyatçı yoldaşlarım bilirlər. Və amma dil qabiliyyətimi, sizin dediyiniz kimi bu humanist elmlərini bildiyim üçün onu bizim o zaman İlham Məmmədov institutun direktoru idi, Fərəməz müəllim bu qabiliyyəti görüb məni İsveçliyə, yəni Elmlər Akademiyasının xəbərləri, bu raportların jurnalı mənə katib qoydular. Yəni bütün tekstlər, mətnlər əlimdən keçirdi, məqalələr bunlar. İngilis dilinə tərcümə edərdim, rus dilinə tərcümə edərdim və buradan da hətta güneyli soydaşlar bildiyində ki, burada bir yazan var, başaran var, müraciət eləməyə başladılar. Oradan onları tanıyıram, məsələn, Əlizə Miyanalı ilə tanış oldum, şair Əlizə 21 Azərdə işləyən, çalışan dostları tanıdım, onların mətnlərini yazmağa başladım. Bunlar hamısı o zaman biri silahla savaşda, meydanda savaşırdısa, Qarabağ üçün mən də dedim, milli ruh çox yuxarı idi, bu da mənim tövbəm olsun, yəni kağızla, qələmlə. Və o dayan 20 yaş, 22, 23 yaş nə idi ki, o başlayan dayanmadım və yaşada olduqca bunu dərinləşdi, rüsat aldı, yəni ora köçəndən də sonra bu dəyişdi və getdim, çox yorğun getmişdim buradan, elə bilirdim ki, uzun zaman yalnız ailə həyatıma sərf edəcəm. Siz Umeyada fəaliyyətinizi davam edirsiniz, filoloji oxudunuz orada. Bəli, orada deməli, həm Umeå, həm Stockholm Universiteti, həm Göteborg Universiteti, həm Karlstad Universitetində sistem, yəni elə rahatdır ki... Karlstad Almaniyadadır? Yox, yox, hamısı Umeå Universitetləridir. Birində sosiologiya oxudum, birində pedagogika, birində dillər, ədəbiyyat, filologiya, tam master aldım, araşdırmalar da apardım hətta.
bunlar hüquq da oxudum orada. Çünki orada biri əgər məmurdursa, məsələn, dosent bir məmurdur, paraqrafla kurs plan təşkil eləyir falan, rektor, adi məktəb direktoru hüquq oxumadan buna səlahiyyət verilməz. Çox maraqlıdır. Bak, bütün paraqraflarla işləməlidir, məsuliyyət daşımalıdır. Bunlar hansı həddə oxunur Səadət xanım? Yəni bir adam hüquqşünas çalışmayacaqsa, hökmən deyil altı, yəni məktəbdə çalışanın özünü ən az 30 puan oxumalıdır. 30 yəni bir il, yarım il oxumalıdır termdə. Bu qədər işinlə bağlı məsuliyyət var. Yəni hüququ bilməlisən ki, bu branşın tələbi nədir və mənim sorumluluğum nədir? Buna sorumluluq daşımalısın. Bir problemi necə həll elədiniz siz? Yəqin ki, gedəndə İsveçlərin bilmirdiniz. İsveçlərin bilmirdim. Yoldaşım dedi ki, yəni uğurlu fəaliyyət göstərmək üçün nə qədər tez başlasan o qədər yaxşıdır. Nişanlanan nişanlanmaz, mənə kitablar göndərdi. Mən burada başladım. Buradan da təşəkkürümüzü bildiririk cənab Kərimiyə. Sağ olsun. Hətta yəni gerçəkdən sizin bu həddə gəlib çatmağınızda görünür ki, onun böyük rolu. Bəli, onun mənə ayrılmağında çox böyük rolu var. Sağ olsun. Kasetlər səs göndərdi. Və mən də ingilis dili, rus dili bildiyim üçün çox yardımcı oldu. Zaten dərsdə deyirdim, tərcümələyirdim, yardımcı oldu. Burada başladım. Amma gedəndən sonra tamam sistem tələb etdiyi kimi dərslərə başladım. Yəni, İsveçlərin orada hamıya məcburdur. Hamını göndərirlər, oturumu olan insanlar başlamalıdırlar. Kimi 6 aya bitirir, kimi o başlanğıc, yəni öz basic, təməl kursu 6 aya bitirən var, 3 aya bitirən var, o bəzi faktorlarla bağlı. Kimi 10 ilə, yəni bu insanın öz çalışmasına və başqa faktorlarla bağlıdır. İsveçlərin özündə də dayanmadım, yəni onunla kifayətlənmədim. Mən öyrətmənəm, çox gözəl danışmalıyam. Və orada çalışan deməli, yerli əhalidən heç seçilməməliyəm. Mən deməli, vətəndaşım və eyni mənə həm haqlarım, hüquqlarım, tələb, sorumluluqlarım da eynidir. Burada güzəş də yoxdur. Yəni, onlar kimi gözəl danışmalıyam. Hətta mən hər zaman bütün soydaşlara deyirəm, İsveçli bir dənə iş görəndə yabancı 10 dənə eləməlidir ki, mənə o işi verirsinlər. Yəni, yükümüz ağırdır və bu hər zaman atdığımız hər bir atdığımız addımın sorumluluğu var. Onu dərhal bağlayırlar. Yəni gəldi. Yəni adam gəlmədi, ona görə yəni müxtəlif problemlər aça bilər, amma Səadət xanımın bir də elmi fəaliyyəti ilə yanaşı, yəni kitabınızı təqdim etdiyi bir də yəqin kitablarınızın bəziləri burada yoxdur. Ədalət Tahirzadə və Dildə Məhmədin Azərbaycan Cümhuriyyəti əsərini də siz İsveç dilinə çevirmisiniz. Yəni bu həm dəqiq elmlər sahəsində mütəxəssisiz, yəni əsas profil olaraq, həm humanitar sahə üzrə vətən mövzusunda Azərbaycanın orada tanıtdırılması ilə bağlı bu kimi fəaliyyətləriniz var. Bir də diaspora fəalısınız və artıq Azərbaycan İsveç Federasiyasının, İsveç Azərbaycan Federasiyası, yəni AFI. AFI-nin də hal-hazırda sədr müavinisiniz. Yəni orada da uğurlar diləyirik sizə, yəni izləyirik neçə müddətdir. Bayaq dedik ki, İki elmi fəaliyyəti bir yerə necə sığışdırırsınız? Bir də üstünə diaspora fəaliyyəti gəlir. Diaspora ilə bağlı durum necədir orada, Səadət xanım? Qənaət bəxşdimi? Nə işlər görmək olar? Nə işlər görürsünüz? Bax, bunu istəyirdim sizdən eşidək. Bu dərin mövzudur. Mən şəxsən diaspora terminini bəyənmirəm. O milli fəaliyyət deyəlim. Milli fəaliyyət deyək. Milli vətənə, xalqa, millətə xidmət etməyin min türlü yolları var. Mən onun birindən yapışmışam. Hərənin öz başaracağı var. Son illər diaspora kəlməsi çox işlənir. Mən elə bir adamla evlilik həyatı qurdum ki, mən onu tanıyar-tanınmaz o bir güney fəalı idi. Və milli o soydaşlarımızın milli hüquqları, haqları uğrunda savaş aparan bir insan idi. Mən bu adamları çox sevərdim, indi də sevirəm və daha çox güneyə deməli yardımçı olmaq istərdim ki, orada ana dili qazanılsın, orada özgürlük qazanılsın, burada Qarabağ danışmağa. Burada da başlamışdım. Orada getdim, artıq gördüm ki, orada da yoldaşımın dərnəyi var, onun içində başladım. Mən hər zaman soydaşlarıma demişəm, mən siyasətçi deyiləm, mən bir ziyalı olaraq, bir az yazmaq başarıramsa,
Mən kim, heç fərqi yoxdur, kimdir. Kim mənə müraciət eləsə, mən yazaram. Onsuz da içimdən gələni kimsə saxlaya bilməz, yazıram. O, mənim düşüncələrim. Və hər kim harada lazım olsa, mən yardımcı olaram. Zaman ilə göstərdi ki, dilə ehtiyac varmış yazmaq, söyləmək və soydaşlar yəqin ki, bunu gördülər və mənə, mən istəm, yəni ki, bu bizim bu İsveçdə mövcud olan dərnəklər Azərbaycan Federasiyası, yəni bir çətir təşkilat qurmuşdular 1998-də, onun 20 illiyi də oldu. Yəni, fəaliyyət göstərmişdir, indi çoxalıbdır, amma o zamanlar Azərbaycan Federasiyasından başqası da görünmürdü bütün Avropada, ən fəalı o idi. İndi tənqidlər də ola bilir, təriflər də ola bilir, amma haqqı da söyləmək lazımdır. Çox milli, milli məsələlərdə Azərbaycan Federasiyası olmuşdur. Çox da böyük deməli, siyasi, milli düşüncələri yuxarı olan kişilər, insanlar buraya qədər getirmişlər, sağ olsunlar. Və başqa dərgəklərə hər kəsə saygın var. Hərə biri rəqslər nəyə yaradır, biri nə? Amma deməli, hal-hazırda 27 dərnəyin birliyidir bu federasiyon. Yəni, bunu da da idarə etmək olar, bilə, alsan bir iş deyil. Haradasa 2010-cu ildə mən Qadınlar Konferansına qatıldım. Buradan da millət vəkili Qənirə Pəşayev orada da iştirak edirdi. Yəqin ki, orada gördülər, bəyəndilər, bilmirəm. Sonra Araz Dərnəyinin hesabatı olaraq biz də deməli, Azərbaycan Federasiyonunun qurultayında iştirak edirdik. Orada soydaşlar məni seçdilər idarə heyətinə. Mən də dedim ki, bax, mən burada yaşamıram, paytaxta hər istəyəndə gələ bilmərəm. Mənim deməli, internet vasitəsi ilə ya yazı pozu olacaq da, mənim işim yazı pozu olacaq. Bir konferansa da biz orada olanda, siz bəli, 21 Azərlə bağlı bəli, bəli. İnternet vasitəsilə qatıldınız. Bəli. 20 Azərlə bağlı fikirlərinizi dediniz, xatırlayıram. Bəli, mən bir mövzunu götürüb işləməyi sevərəm, onun dərinə getməyi sevərəm. Və yaşad olduqca onun səpkisi də dəyişir. Məsələn, 20 il bundan öncəki saadətlə indikinin arasında çox fərq var. İndi mən qərb üçün çalışıram. Azərbaycanı qərbə təqdim etmək istəyirəm. Çünki Azərbaycan dilinə deyənləri çoxdur. Mən gördüm ki, bunu deyən yoxdursa, mən deməliyəm. Bunu öz içimdə bir məsuliyyət var. Bunu özüm özümə vermişəm bu tapşırığı. Bu tapşırığı mənə kimsə verməmişdir. Mənəvi məsuliyyət. Və yuxumdan kəsərək, uşağımın zamanından kəsərək, yəni işdən yorğun arğın gəlirəm, mən bu işləri görürəm. Mən uzun zamanlar gözlədim, bizim bir dənə deməli, Azərbaycan ədəbiyyatı, bədii ədəbiyyatı olsun, ya başqa ədəbiyyatı olsun, yox idi. İlk olaraq onu götürdüm, Vahid Qazinin romanını tərcümə etdim İsveç dilinə. Mən onu başlayanda heç mən bilmirdim, mən onu bitirəcəm, bitirməyəcəm. Səhifə-səhifə başlayım, oldu, uğurlu oldu. Yəni, çalışıram akademisyanlardır, yəni, dediyim kimi, ondan öncə amma filologiya oxudum, əlimə aldım, yəni, bu, deməli, iqtisas olaraq, iqtisasçı olaraq bunun alətini. Ondan sonra bir güvən qazandım, yola çıxdım, başladım, məsləhətli olaraq oxutdurdum, korrektura işini də verdim. Çap olundu və bu... Məhz o kitabı da seçməyimə, milyonlarla Azərbaycan ədəbiyyat romanı arasında nədən ya başqa ədəbiyyat olaraq onu seçməyimə heç vaxt deməli, bir kuşkum olmadı, hər zaman da sevinirəm ki, odur. Çünki o əsər Azərbaycan mentalitetini çox gözəl anlatır. Orada Qarabağ var, orada Şuşa var, orada bir Şuşalının ürək döyüntüsü var, hər bir şey var. O yüzden elə bir o bir romanı oxuyan İsveçli artık bizim kimliyimizi biləcək. Və hər bir Azərbaycan soydaşına tövsiyəm odur ki, onu İsveçdə yaysın. Məni yəni ki, kitab özü kitab oxumasa belə, yəni onu yaysın ki, İsveçli bizi tanısın, görsün ki, biz əsilli köklü Qarabağlıyıq, ora bizimdir. O bir Qarabağlı Qarabağ üçün dərdimiz. Yəni romanın dili İsveçli üçün daha rahat ola bilər, nəinki siyasi dil. Bir roman daha çox ağladır və daha çox anlatır. Nəyin ki, min dənə diplomatiya, min dənə siyasətçi. Çox gözəl. Saadət xanım, bəs sizin o romanla yanaşı, sonra bu kitabı da İsveçlindən tərcümə eləmişsiniz. Sonra Azərbaycan milli və siyasi ideologiyası haqqında kitabını çap eləmişsiniz. O, Bakıda çap olunub, səhv edəmirəm. Bəli, sağ olsun, deməli, hər bir insan həyatında bir mentor olmalıdır. Mən...
Arif Rəhimoğlu ilə məsləhətləşdim. Dedim, Arif müəllim, nə düşünürsünüz? Mənim çox dəyərli bizim ziyalımızdır. Çox. Buradan da ona salam göndəririk Arif Bey. Sağ olun. Hər zaman da sağlam görmək istəyirik. Onun bir xəstəliyi var. Bəli, əlbəttə. O çox dəyərli insandır. Xalqımızın ona ehtiyacı var. Onun kimi insanlara. Mən bir ziyalı olaraq, hətta mən bizim Azərbaycan televiziya kanallarını izləyərdim, qəzetlərini oxuyardım. Bu qədər oxumuş bir insan hiss edərdim ki, bunu sadə bir insan başa düşmür. Yəni, xəbərləri bir insan dinləsə, hər hamı ali təhsil almaq zorunda deyil, o terminolojini kimsə başa düşmür və o yüzdən də toplumun əksəriyyəti qismini çıxmaq şərti ilə terminləri çox yanlış kullanır. Millət olsun, millət, xalq, məsələn, və ideolojimizi bilmirlər. Bizim yəni ideologiyamız nədir, milli ideologiyamız, onu bilmirlər. Mən müşahidələrimi uzun illər müşahidədən sonra kiçik bir şey yazmaq qərarına gəldim. Çətin şeyləri sadə dilinə. Çünki hər kəs dissertasiyalar oxumaq zorunda deyil. Doğru. Məsələn, Qərbdə, o yüzdən yəni İsveçdə bir yaşından, birinci sinifdən üzr istəyirəm, birinci sinifdən başlayaraq social science deyən bir elm var. Orada yavaş-yavaş öyrədirlər. Artıq bir adam 18 yaşına çatanda bişmişdir, ölkəsinin, dövlətinin ideologiyasını, siyasətini gözəl bilir, strukturlarını gözəl bilir, müstəqildir. Və mən burada çox ağrıyaraq, yəni ürək ağrısına demək istəyirəm ki, bizim millətin yolu bəllidir, bizim millətin yolu cümhuriyyət yoludur. Bizim millətin bayrağında belə onun ideologiyası əks olunub, türkçülük, müasirlik. Yəni, bax, sizin bugün etdikləriniz o müasirliyimizin, eyni zamanda onun içində türkçülük də var, eyni zamanda onun içində ideologiya da var. Şübhəsiz, yəni İslam. Yəni, İslama sayğı, müasirliyə doğru və türkçülük. Yəni, bunu Əli Bəy Hüseynzadə türk qanlı, İslam imanlı frəng qiyafəli demişdi, qiyafə. Amma çox təəssüflər olsun ki, 1995-ci il konstitusiyasında millətimizin adını türk dən Azərbaycanlıya çevirməklə bu ideologiyaya böyük bir zərbə vuruldu. Azərbaycan Konstitusiyası 91. İndi də millətdə ideologiyasızlıq hökm sürür. Bax, bu gerçəkdən o zərurətdən doğur ki, siz bunu yazmışsınız. Haqlısınız. Və təbii ki, yəni Arif bəyin də bu məsələdə əgər sizə məsləhətlər olubsa, o da Azərbaycanlı barmaq sayı olan bir ideoloji bizim çox dəyərli alimlərimizdəndir, araşdırmaçılarımızdandır. İki dəfə də onu da ziyarət etmək qismətimiz olub Göteborg'da, yəni Göteborg'da. Yəni, təbii ki, bu sahədə yəqin ki, fəaliyyətlər davam edəcək. Cəm nə qədər kitabınız var bundan başqa? Yəni, Azərbaycanla bağlı. Azərbaycan bu mövzuda, bu sosiologiya mövzusunda tək kitabdır. Bunu sonra böyütdüm, elektron çıxardım. Bunun içində deməli, çoxlu araşdırmanın nəticəsi var. Yəni, qısa görünə bilər. Mən özüm kiçik cilddə çıxarmaq istədim ki, kimsə çəkinməsin. Yəni, lisə yaşlarından başlayaraq universitələrin, ali məktəblərin kurslarında, hətta dərslik kimi təfsiyə edirəm və kütləvi şəkildə hər kəs oxuyub, oradan faydalanıla bilər o yüzdən. Deməli, ideologiyamızı başa düşmək üçün, öyrənib bilmək üçün çox yardımcı ola biləcək bir şey düşünmüşdüm. Və praktikdən, həyatdan misallar da var. Yəni, bir şəxsi, fərdi insan olaraq nələr edə bilirik. Yəni, bizə heç bir təlimat verilmədən, heç bir dövlət əmri gəlmədən biz onlar könüllü sürətdə kimlər nə etmişdir, misallar vardır ki, bu da kimisə motivasiya edə bilər, cürətləndirə bilər, xalqın içində hərəkətlənməyə səbəb olar belə düşünmüşdüm. Yəni, sadə vasitələrlə bir işlər görmək olar. Məsələn, biz sadə vasitələrlə Cavad Heyətinin konferansını keçirdik, onu xalqımıza tanıttıq, onun verdiyi önəmindən xalqımıza, milli oyanışa olan töhfəsindən danışdıq və s. Bu, küçük bir misaldır. Misalların listəsi uzun ola bilər. Bunu da düşünürəm ki, millətin çoxu eləyə bilər, çoxları eləyə bilər. Yəni, Səadət xanım, sizin bir də özəlliyiniz bundan ibarətdir ki, siz Quzeydə doğulmuş, baxmayaraq ki, bir güneyli soydaşımızla ailə qurmuşsunuz, bir də güneyin qeyrətini çəkirsiniz orada. Məsələn, Dr. Cavad Heyət bizim güneyin barmaq hesabı, say seçmə
ziyalılarından. Üzr dilirəm, amma mənim üçün ölkəmiz birdir. Şübhəsiz. Bax, elə onu demək istəyirdim. Bizim soydaş proqramının əsas qayələrindən biri, əsas prinsiplərindən biri də bütövlük məfkurəsini təşkilamaqdır. Və bugün düşünürəm ki, biz bütövlüyümüz adına daha bir qızıl səhvəni vərəqlədik. Yəni, Səadət xanım yer şeydən bütövlük yolunun təmənnasız əskərlərindəndir. Səadət xanıma təşəkkür edirik. Səadət xanım, son olaraq mən istəyərdim, vətənə gəlirsiniz, gedirsiniz, problemləriniz var, təbii ki, siz də bir ziyalı kimi görürsünüz. Bir də İsveçdən Azərbaycanı necə görmək istəyərdiniz? Bax, bu mesajı istəyərdik sizdən eşidək. İsveçdən baxış mövzusunda mənim dəfələrlə çıxışlarım olmuşdur. Marağı olanları ona dinləməyi tövsiyə edərdim. Sizin zamanınızı çox almayacağım. Məsələn, onlardan biri, haradasa 2013-də var, 15-də var, İsveçdə olan telekanallar, soydaşlarımız çəkmişlər. Onlardan biri mənəviyyat mövzusudur. Mən hər zaman millətimizin mənəviyyəti ilə fəxr etmiş, qürur duymuş bir insanım. Hara geçsəm kültürümüzə bağlı, sevən bir insanım. Amma bununla bağlı gerçəklikləri də demək lazımdır ki, gələrkən və uzaqdan izlərkən çox üzülürəm. Mən orada evlat böyütmüşəm, çox tərtəmiz türkçə danışır. Çox güzəl. Yəni ki, bir qapıdan çölə çıxarkən başqa dil, yəni ora dili, ora başqa bir ölkə. Çox çətindir. Çox çətindir. Yəni, uşağı sübh tezdən verirsən okula, axşam götürürsən, yəni gəlib dərsini eləyir, arkadaşlar, hər mühit başqa bir ölkə. Mənim uşaqlarım tərtəmiz türkçə danışır. Amma Bakıda uşaqları rus dilini öyrənirlər. Bəli, uşaqlarım gəlir burada göz yaşı tökür ki, mən öz vətənimizdə yazıları başa düşmədim, insanlar nə dedi başa düşmədim. Hətta, üzr istəyirəm, bəzən cahilliyə rast gəlmək olur. Çünki bir adam deyir ki, siz öz dilinizi danışmırsınız. Amma məsələ nədir? Deyir, Pavarotdan, Krugdan, Dör, Razılıq. Bunun neyi Azərbaycan türk dilidir? Bu türk dili deyil. Yəni, insan fərqində belə deyil ki, rus kəlimələri işlədir. Bu bir konstruktda olmuş Azərbaycan dilidir. Hətta alimlərimiz belə rus kəlimələri işlədir. Fars dili içində çoxdur, ərəb dili içində çoxdur. Amma deməli, alimlərimiz özündə bu sorumluluğu hiss etmədən xalqın, əksəriyyətdən, xalqdan tələb etmək çox belə qəddarlıq olardı. Dilçilərimiz belə bəzən başqa kəlimələr işlədirlər. Deməli, mən çox istərdim ki, hər kəs həm böyük sorumluluq hiss etsin və cürətlə qabağa getsin, əmir gözləmədən, yuxarıdan, aşağıdan olmalıdır hərəkət. Məncə, elə hakimiyyətimiz də bunu çox bəyənər, çox sevər ki, alimlərimiz gözləmədən, sadə vasitələrlə, büdcə açılmadan, yəni yazılarda, yəni yavaş-yavaş da olsa, sırf türkçəmizə keçsin, bizim türkçəmiz Türkiyədən öncə türkçə olmuşdur, türkçədən öncə yəni, ədəbi dilini inkişaf etdirmişdir, davam etsinlər, gözəl ədəbi əsərlər yenə də yazsınlar, jurnalistikamız bunun qarşısında qalsınlar və mənəviyyat surəsində kültürümüzü heç bir şeyə dəyişmərəm mən, bizim əski gənələklərimiz nələr vardırsa onları canlı saxlamalıyıq, yəni, vardır. Yəni, məktəb hər bir şey... Təhsilin durumu haqqında nə deyə bilərsən? Təhsilin durumunda bir durğunluq var. Məsələn, mənə çox müraciət olunur ki, kurikulum sisteminə keçmişik, amma onun tətbiq eləməyində çox zorluqlar çəkirik. Mən onu başa düşürəm, çünki bu zaman alan bir prosesdir. İsveçin özündə dəfələrlə hələ mən getdiyimdən sonra 5 dəfə reforma getmişdir. Bu, kolay bir məsələ deyil, amma bu, ümumilli olmalıdır. Yəni, Azərbaycanın Ucqar kəndi ilə paytaxt şəhərdə standart olmalıdır. Heç bir fərq olmadan tələblər eyni olmalıdır və verəcəyin dərslərin keyfiyyəti eyni olmalıdır. Müəllimlərin profesionallığı eyni olmalıdır, şərait eyni olmalıdır. Bunlar olmadan demokratik, açıq, şəffaf sistem, transparans olmadan heç bir kollegium həyata keçmək olmaz. Mən İsveçdə ona şahid olmuşam özüm. Yəni, hətta sosial şərait belə, o ki, paytaxtın 20 kilometr istərsən canıbına ged, istərsən şimalına ged, eyni şərait. Bizdə Bakıda həm sosial şəraiti, məsələn, Bakıda 5 kilometr şəhərin mərkəzindən kənara getsən, sanki bura Bakı şəhəri deyil, yəni dağılmış bir yerdir. Yəni, təhsildə də bu var, yəni rayonlardan. Niyə görə bizim rayonlarda səhiyyədə problemlər var ki, paytaxta gətirirlər? Niyə təhsildə
mütləq hamı gəlib şəhərdə oxumaq istəyir. Bax, bu problemlər var. Bilirsiniz, mən açıq danışmağı sevirəm və sadə sözlərlə danışıram. Mən şablon sözləri sevmərəm. Azərbaycan çox inkişaf etmişdir, bəli, büdcə, amma bəzi, deməli, o da professional xərclənməlidir. Mərmər gözəl binalara o qədər ehtiyac yoxdur. Biz universitetə gedərkən xaricdən gələn dərhal anlayır burada hansı proseslər gedir. Həmin Sovet sistemindən qalmış dar koridorlar və bir masada akademisyanlar orada düşünmək nəsul mümkündür. Mən orada çalışa bilmərəm. Məsələn, konsentrasyon, yaşlı insan, necə araşdırma, bir elm mümkün deyil, səs hamı danışır. Hərənin ayrı otağı olmalıdır, çalışma odası olmalıdır, çalışanlara şərait yaradılmalıdır, düşünmə deyilən bir şey. Yəni, və deməli, dərslər üçün də müasir tələblərə uyğun hər bir şeyin önəmi vardır, hər bir şeyin önəmi vardır. Həm dərsliyin, həm otaqların, həm texnikanın hamısı cəmlənməlidir bunun içində. Çox gözəl, Saadət xanım, mən çox gözəl bilirəm ki, problemlərimiz həddən artıqdır. Bugün əslində biz problemlərimizdən danışmaq üçün sizi dəvət etməmişdik. Soydaş izləyicilərdən çox dəyərli bir soydaşımızı təqdim etmək istəyirdik. Təbii ki, bunların yanında problemlərimiz də bir ziyalı hər zaman. Emmanuel Kant'ın səhv etmirəmsə məşhur sözüdür, düşünmə cəsarətin olsun. Mənim üçün düşünmə cəsarəti olmayan nə ziyalı var, heç insan yoxdur. Bizim də Azərbaycan reallığında əsas istəyimiz, ziyalılarımızın, bax belə, düşünmə sahibi, düşüncə sahibi olmalarıdır. Və çünki ziyalı cəmiyyətin lokomotividir, önündə gedir. Və mən inanıram ki, Saadət xanım gələcəkdə İsveçdə qazandıqlarını bir də Azərbaycanda tətbiq edilməsi sayəsində də addımlar atacaq. Sizə uğurlar diləyirik. Çox təşəkkür edirəm. Var olun, çox sağ olun. Çox təşəkkür edirəm. Mən sonunda bu kitabın da adını çəkmədən dayanamayacaq. Bəs siz, mən qeyd elədim onu. Bəs siz qeyd elədiniz, amma mən deyim ki, bu kitab iki dildə çap olunmuşdur. Deməli, Cümhuriyyətimizin 100 illiyinə Azərbaycan Federasiyonuna bir təşəbbüs qaldırdı ki, biz burada deməli, qısa bir kitab tərkib edək, tarixçilərimizdən xahiş edək, tarixçilərimiz Azərbaycan Cümhuriyyətinin deməli, qurulması haqqında və ümumiyyətlə onun hər tərəfli önəmi haqqında, o keçmiş o yolları haqqında, dövlətimizin necə qurulması haqqında bir əsər yaratsınlar ki, və qısa bir zamanda çox stresli oldu. Mən onu İsveç dilinə tərcümə etdim, onu çatdırdıq. Çatdırdıq, yəni Ədalət bəy və Dilqəm Əhməd və Profesor Ədalət Tahirzadə sağ olsunlar yazdılar və o kitab mənim əlimə keçdi. Fevral ayında, mən iki ayın içində onu çatdırdım, çap elədilər, o da çatdı və 28 mayda biz Rəis Rəsulzadəni dəvət elədik. Ora, mən izlədik onları, sizin sonra həmin tarixçilərimiz gəldilər, Əsiman Yaqublu da gəldi, biz onu təqdim etdik topluma və çox şanlı, şöhrətli bir, deməli, hətta siyasətçilər də vardı, İsveç, məsələn, Gürcüstan səfiri də orada vardı və digərləri vardı, onu təqdim etdik. Sonra isə onu daha da genişləndirdik və Ədalət bəy onu daha da genişləndirdi. Mən onu ingiliscə tərcüm elədim ingilis dilinə, həm də rus dilinə başqası çap elədi. O kitab həm də Danimarka dilinə çap olundu. Biz onu Avropada yəni yaydıq. Bu demək olar ki, Cümhuriyyətimizi anladan ilk əsərdir Avropada. Bəzən insanlar elə bilir ki, Azərbaycan haqqında ədəbiyyat çoxdur Avropada, amma elə deyildir. Azdır, yoxdur. Və o yüzden mən təklif edərdim ki, bizim Elmlər Akademiyası, bizim alimlərimiz, bu işlə bütün yazarlar birliyimiz, bu işdə deməli, səfərbər olsunlar, daha çox deməli, aktivləşdirsinlər, çox işlər aparsınlar. Bu, çünki elm, ədəbiyyatın verdiyi deməli, effekti heç bir general verə bilməz, heç bir ordu verə bilməz. Bunu unutmamalıyıq. Bir cümlənin etkisini heç bir silah edə bilməz. Bunu unutmamalıyıq və bu yolda gücləndirməliyik səylərimizi. Çox gözəl, Saadət xanım, sizə təşəkkür edirik və Azərbaycan adına fəaliyyətlərinizdə, elm adına, insanlıq adına yəni, fəaliyyətlərinizdə sizə uğurlar diləyirik. İsveçdəki bütün dostlara, istər Stokholmda, istər Umeyada, istər Gotenburgda, Malmöda orada hər zaman Azərbaycan nəfəsini yaşadık. Azərbaycanın isti nəfəsini mən hər zaman deyirəm, soyuq Avropada yaşadan bütün dostlara salam aparın. Bir daha sizi Soydaş proqramında növbəti dəfə görmək ümidi ilə sizi İsveçə
sağlığına uğur deyirik. Əziz izləyicilər, Soydaş proqramının növbəti buraxılışı burada sona çatır. Bir daha təkrar edirik ki, verilişimizin bugünkü qonağı İsveçin Umea Universitetinin dosenti, fizika-riyaziyyat elmləri doktoru Səadət xanım Kərim idi. Sağ olun, sağlıqla qalın.